Burada olmağımızda məqsəd zavodun istehsal etdiyi ilk məhsulun ixraca hazır olmasıdır. Bu haqda bizə ətraflı məlumatı Sokar Polimerin şöbə müdürü Vüqar Aslanov verəcək. Bildiyimiz kimi polipropilen zavodu artıq istismara verilibdir və bu günlərin biz deməli ilk məhsulumuzu göndəririk Türkiyəyə. Bugünkü gündə hardasa 170 ton göndəriləcəkdir Türkiyəyə. Gördüyünüz kimi ambarda hal-hazırda indi 6000 tondur. İlin axırına 15000 ton məhsul da olacaqdır. Bizim ikinci zavod yüksək sıxlıqlı polietilen isə birinci rüb 2019-cu ildə istismara veriləcək və təbii ki, çoxalacaqdır bizim ixrac etdiyimiz məhsullar. İxracın başqa hansı ölkələrə bundan sonra olması planlaşdırılır? İlk olaraq Türkiyədən başladıq. Bəs başqa hansı ölkələr üçün bundan sonra ixrac olacaq? Birinci biz Türkiyədən başladıq, düz deyirsiniz. Ondan sonra biz Rusiyanın istiqamətini götürmüşük. Ukraynadır və Şərqi Avropa olacaqdır. Bax, indi siz bizə göstərdiniz, biz də tamaşaçılarımıza təqdim edəcəyik bundan sonraki buraxılışlarda. Amma istəyirəm, necə deyərlər, elmi olmayan dildə bizə izah eləyəsiniz ki, göndərilən məhsul əslində nədən ibarətdir? Bəs bu məhsuldan nələr alınacaq? Polipropilen bildiyiniz kimi propilendən olur. Propilen də nafta dediyimiz neftin, belə deyək, fraksiyalarının birindən olur. Bu məhsul ümumi hər şey, yəni plastik, nə ki plastikdən biz görürük, hamısı bu məhsuldan düzəlir və biz bugünkü göndərdiyimiz markanın adı Rafiyadır. Hansı ki, əsasən yüngül sənaye ev əşyalarında istifadə olunan üçün. Bəs bu göndərilən məhsulla bərabər xam mal göndərilir. Nə vaxtsa məhsulun özünün də bizdə xam mal şəklində işlənməsi nəzərdə tutulurmu? Bəli, biz tez-tez görüşürük İqtisadiyyat Nazirliyindən və orada yerli istehsalçılarla görüş olur. Biz onlara məlumatlarımızı veririk ki, bizim bu xam malımızda nələr eləmək olar və bildiyim kimi bizim planlarımız odur ki, klasterlar yaradılacaqdır. O klasterlarda yəni yerli istehsalçılar məhsulu buradan götürüb, özlərinin bir fabrik, zavod mu deyim, orada nəsə düzəldəcəklər və onu da sata biləcəklər. Yəni, belədir planımız. Aydındır, təşəkkür edirəm. Xatırladım ki, Real Nefrində Ayşəm Rüstəmovadır. Biz bugün Sokar Polimer zavodundayıq və burada olmağımızda məqsəd zavodun istehsal etdiyi ilk məhsulun ixraca hazır olmasıdır. İxrac məlumat verdiyimiz kimi ilk olaraq Türkiyə həyata keçiriləcək. Bundan sonraki məlumatları isə növbəti buraxılışlarda biz sizə təqdim edəcəyik.